O haram içkini əlinə alıb sağlıq deyirlər, dua eləyirlər. Onlar elə zənn edirlər ki, ən yaxşı haldadırlar, amma başa düşmürlər ki, ən pis haldadırlar. Bəzən günah əhli var ki, günahla ləzzətə çatır. Onlar da elə zənn edirlər ki, kefdamah yaşayırlar. Şeyin nə oldu elə bil ki, məndən yoxdur. Onlar başa düşmürlər ki, ən pis haldadırlar. Vaxt gəlsin başa düşəcəksən. Onun zənnincə mən hal yaşayıram. Gözəl kefdamah içindəyəm. Amma onu başa düşmürlər ki, onlar yaxşı halda yox, bədbəxt halındadılar. Gözəl aydır, mənəvi aydır, Allahın qonaqlıq ayıdır, Allahın rəhmət qapıları açıldığı aydır. Eləmisən, gəl Allaha sarı, Allah bağışlayacaq. Bilməmisən, eləmisən, gəl. Nə Allah bilməmişəm. Allah sən məni bağışla. Allah keç təqsirimdən. Keçməyəcək, keçəcək. Çünki Allah qonaqlıq təşkil edib, bir ziyafət təklif edib bu ayda. Deyir, bəndəm gəl, mənə sarı gəl. Gəl mən səni qəbul eləyəcəm. Sənə qarşı əsəbiyəm, gəl mən səni qəbul eləyəcəm. Sən üçün gözəl aydır. Bu aydan istifadə eləyək. Nəinki əldən buraxaq. Deyirsən ki, yox. Gələn il Ramazanda tövbə eləyərəm. Bilmirsən axı sən gələn Ramazana sağ çıxacaqsan, yox çıxmayacaqsan. Bir saat sonra bilməyəcəksən başına nə iş gəlir. İndidən tövbə elə, gəl Allaha sarı. Evində yoldaşın, oğlun, qızın namaz qılır, ibadət eləyir, itaət eləyir. Niyə haram içkin evə gətirirsən? O evə mələklər gəlir, o evdə mələklər dua eləyir. Niyə sən haram içkin gətirəndə gətirirsən? Deyilir ki, kim bir evdə namaz qılar, 40 min deyir mələk o evin sakini olar. O evdə dua eləyər, ibadət eləyər, itaət eləyər. Deyir, bir evdə ki, haram içki gətirilsə, bir evdə haram içki olsa, haram yemək olsa, deyir, nə olar? O ev şeytanların məskəni olar. 40 min deyir şeytan o evin sakini olar. Hörmət elə yoldaşıva, hörmət elə qızıva, oğluva, hörmətin yoxdur. O haram yeməyə, o haram içkiyə hörmətin olduğun qədər yoldaşıva, ailəvə hörmətin olsun. Gətirmə evə o haram içkini. Eləmisən, gözəl aylar gəlir, günlər gəlir, qədir gecələr gəlir. Dua elə Allah səni bağışlasın. Nə Allah bilməmişəm eləmişəm. Eləməyin belə.